1576-cı ilin 15 mayında 52 il hökmdarlıq edən Şah Təhmasib vəfat etdikdə, şahın iki oğlunun Heydər Mirzənin və İsmail Mirzənin tərəfdarları arasında amansız mübarizə başladı. Uzun sürən sülh dövründən sonra Təhmasibin ölümü ilə birlikdə Səfəvi dövlətini uzun müddətli iç müharibələr bürüyəcəkdi. Atası öldükdən dərhal sonra Təhmasibin sevilən oğlu Heydər Mirzə öz şahlığını elan etməyə hazırlandı. Lakin önündə böyük bir əngəl İsmail Mirzənin tərəfdarları olan güclü qızılbaş qəbilələri var idi. İsmail Mirzə 31 may 1537-də cümə axşamı gecəsi Qumda Şah Təhmasib ilə həyat yoldaşı Sultanın Begümün oğlu olaraq dünyaya gəldi. Anası Ağqoyunlu Konfederasiyasından olan Musəli qəbiləsindən idi. İsmail doğulduqda dayısı Musa Sultan Təbriz valisi idi. İsmailin uşaqlığı sarayda keçdi. Böyük qardaşı Məhəmməd Xudabəndə Herat valiliyinə təyin edilmişdi. Beləliklə Qəzvin sarayının tək şahzadəsi olaraq atasının bütün diqqətini üzərinə çəkmişdi. Təhmasib gənc İsmaili cəsarətindən dolayı sevir və təqdir edirdi. İsmail uşaqkən at minmək, oxçuluq, oxuma yazma öyrəndi. 1547 yazının sonlarında Şah Təhmasibin qardaşı Əlqas Mirzənin uğursuz üsyanından və Osmanlıya qaçmasının ardından İsmail Şirvan valisi olaraq təyin edildi. Orada İsmail Şirvanşah Dərbəndi sülaləsindən Burxan Əlinin üsyanı ilə qarşılaşdı. 1548-də Sultan Süleyman 1-ci Təhmasib üzərinə hücuma keçdikdə Burxan Əli gizləndiyi Dərbənddən qoşunu ilə birlikdə Şirvana enib Şamaxını ələ keçirsə də, İsmail Mirzə tərəfindən məğlub edildi. Eyni il Osmanlı Səfəvi müharibəsi sırasında yerli Şirvanlı döyüşçüləri ilə birlikdə Şərqi Anadoludakı sayca çox olan Osmanlı birliklərinə qarşı böyük bir zəfər qazandı. 25 avqustda İsmail Qarsı talan edib qalanı yerlə bir etdi. Əlqas Mirzə və Osmanlıların qaçan mülki əhalini öldürməsi üzərinə cavab olaraq Osmanlı əsirlərini qətl etdirdi. 1552-ci ildə Səfəvi torpaqlarına basqın edən Osmanlı paşası İskəndər paşanı cəzalandırmaq üçün 8000 əsgəri ilə birlikdə İskəndər paşanın üzərinə yeridi. İsmail özündən sayca çox olan İskəndər paşanın ordusunu darmadağın edib Ərzurumu ələ keçirdi. Şəhəri talan edib qala divarlarını dağıtdıqdan sonra Şirvana geri çəkildi. Ərzurumdakı zəfər İsmailə qızılbaşlar arasında şöhrət və populyarlıq qazandırdı. Amma eyni zamanda Osmanlı İmperiyası ilə müharibənin 3-cü mərhələsini və Mezopotamiyadakı Səfəvi torpaqlarının Osmanlılara itirildiyi Amasya sülhünü də başlatdı. O zaman belə İsmail qızılbaşların yaddaşında gənc yaşda Osmanlılara qarşı uğurlu bir şəkildə döyüşləri idarə edən böyük bir sərdar olaraq qaldı. 1555 sonbaharında İsmail bibisi qızı Safiyə Sultan xanım ilə evləndi. Toy mərasimi Təbrizin şimalında bir malikanədə gerçəkləşdi. Cütlük daha sonra Qəzvinə yerləşdirildi və daha əvvəl Təhmasibin qardaşı Bəhram Mirzəyə aid ev onlara verildi. Safiyə Sultandan daha sonra Xəlilullah Kirmani ilə evlənən bir qızı var idi. 1556-da İsmail Məhəmməd xan Şərifəddin Təkəli lələsi olaraq təyin edilib, qardaşı Məhəmməd Xudabəndənin yerinə Herata vali olaraq təyin edildi. İsmailin vali olaraq qısa vəzifə müddətində Xorasandan qaçan bir çox sünni alimlərinin geri dönüşünə şahid oldu. Onun sünni yanlısı siyasəti çox keçmədən Şah Təhmasibi onu Xorasandan geri çağırmağa məcbur etdi. Bu məsələdən Qəzvindəki düşmənləri də məharətlə istifadə etdilər. Şah Təhmasib İsmail Qəzvinə gedərkən aralarında bir Bayat qəbiləsinin rəisi və 2 Zülqədir əmirinin də olduğu İsmailin saraydakı müttəfiqlərinin öldürülməsini əmr etdi. Üstəlik İsmailin Qəzvinə girməsinə icazə vermədi və onun yerinə Sabehdə tutulmasını əmr etdi. Şahın bu əmri üçün əsas olaraq sünni yanlısı siyasətləri, narkotik və içki alüdəçiliyinə olan qəzəbi idi. Şah
1557-də İsmailin Qəhqəhə qalasına həbs edilməsini əmr etdi və orada 19 il məhkum həyatı yaşadı. İsmailin gözətçilərinin İsmaillə yaxınlaşmalarına mane olmaq üçün 2 ildə bir dəyişdirilirdi. İddiaya görə məhkumluğunun ilk dövrlərində qandallarla tutulurdu. Ancaq daha sonra qalanın həyətində gəzib dolaşmasına icazə verildi. İsmailə ətf edilən şeirlərdə o Qəhqəhədə həbs edilməsindən gileylənir və bunun səbəbini düşmənlərinin onun cəsarəti və igidliyindən qorxmasında göstərirdi. Həbsdə olduğu müddətdə narkotik aludəçiliyi böyük ölçüdə artdı və 200 qrama bərabər 47 miskal istifadə edirdi. İsmail Qəhqəhədə ikən Qızılbaş liderləri oğullarından heç birinin Vəlihəd şəhzadə elan etmək istəməyən Təhmasibi vərasət məsələsi ilə qarşı-qarşıya gətirdilər. 2 namizəd var idi. Biri Ustazlu qəbiləsi və Gürcü qulamlarının dəstəklədiyi şahın ən sevdiyi oğlu Heydər Mirzə, digər namizəd isə Təhmasibin qızı Pərixan xanım və Əfşar, Qazar, Rumlu kimi Qızılbaş qəbilələri tərəfindən dəstəklənən İsmail idi. 1571-də İsmail bir sui-qəsd cəhdindən qurtuldu. O il Heydər Mirzə Qəhqəhə qalası gözətçisinə bir məktub yazaraq İsmailin ortadan qaldırılmasını əmr etdi. Pərixan xanım bu planı öyrəndi və Şah Təhmasibə xəbər verdi. İsmailə hələ də sevgi bəsləyən şah Əfşar döyüşçülərinə həbsxananı qorumalarını əmr edərək bu sui-qəsdin qarşısını aldı. (1576-cı ilin 15 mayında Şah Təhmasib vəfat etdikdə, Təhmasibin oğlu Heydər Mirzəni şah etmək istəyən qurçilər silah deposunu ələ keçirdilər. Ancaq Şamlu, Əfşar, Rumlu və Qazar kimi qəbilələrin mənsubları Heydər Mirzənin içəridə olduğu sarayın qapılarını bağladılar. Bu sırada bir neçə Qızılbaş rəisi xəlifələrin yanına gedərək kimin şah olacağı haqqında fikirlərini soruşdular. Tam bu sırada Ustazlı əmirlərinin Heydər Mirzəni saraydan çıxardaraq şah elan etməyə çalışdıqları xəbəri yayıldı. Bunu eşidənlərdən bir qrup onların yanına gələrək belə dedilər: İsmail Mirzə var ikən başqasını padişah göstərmək olmaz. Onlar da cavab olaraq Şah-ı-Din Pənahın, yəni Təhmasibin ən böyük oğlu olan Heydər Mirzə burada hazırdır. Dövlətin əksəriyyəti ona tabedir və ona beyət etmişlərdir. İsmail Mirzə çox uzaq bir yerdə qalada həbsdədir. Taxta keçməsi imkansızdır, dedilər. İsmail Mirzənin dəstəkçiləri isə günəşdən daha aydındır ki, bir çox qəbilə İsmail Mirzəni həbsdən çıxarmaqda həmfikirdirlər. Bunun axırında hər iki qrupun arasında fitnə çıxacaqdır. Fitnə isə öldürməkdən daha pisdir deyə cavab verdilər. Ancaq Heydər Mirzənin tərəfdarları bu sözlərə etina etmədilər. Bir digər şəhzadə Mustafa Mirzənin lələsi olan Hüseyn bəy də Heydər Mirzəni dəstəkləmə qərarı aldı. Bunun üzərinə Şamlu qəbiləsinin öndərlik etdiyi İsmail Mirzə tərəfdarları ilə Ustazların liderlik etdiyi Heydər Mirzə tərəfdarları arasında döyüş başladı. Dövlət evində olan Şah Təhmasibin qızı Pərixan xanım da İsmail Mirzənin taxta çıxmasını istəyirdi. Türk, Tacik və bəzi qurçilərin dəstəyi ilə Heydər Mirzənin saraydan ayrılmasının qarşısı alındı. Heydər Mirzənin tərəfdarları sarayı mühasirəyə alıb döyüşə başladılar. Tüfənglərlə divarlarda deşiklər asdılar. Heydər Mirzənin dayısı oğlu olan Gürcü kökənli Zal bəy, Talış Həmzə və Gürcü Əlixan ilə birlikdə Əliqapı olan yerdən saraya yol tapdılar. Beləliklə böyük bir çatışma başladı. Orada hərəm əhlindən bəziləri Heydər Mirzəni qadın qiyafəsində saraydan çıxarmağa və müttəfiqlərinə yetişdirməyə çalışsalar da, İsmail Mirzənin tərəfdarları bunu öyrənib mane oldular. İsmail Mirzənin tərəfdarı olan Çərkəz Şamxal bəy düşmənə elçi göndərib döyüşü saxlamağı və sabah toplanıb kimin taxta çıxmalı olduğunu münazirə etməyi təklif etdi. Bu münazirədən çıxacaq qərar doğrultusunda kim qəbul görsə, hər kəs ona beyət etsin, dedi. İki tərəfin mübarizəsini və taxt müharibəsini xəlifəliyin kimə keçəcəyi mövzusundakı mübahisələrə bənzədərək bu cür dedilər. Bu məsələdə Həzrət Rəsulullahın mübarək cəsədi yerdə ikən
xilafət məsələsinə düşənlər kimi olmayaq. Ancaq Heydər Mirzə tərəfdarları, Heydər Mirzəni bizə təslim etməsəniz, döyüşə davam edəcəyik və yaşadığımız müddətcə döyüşəcəyik deyə cavab verdilər. Beləliklə döyüş daha da körükləndi. Bu döyüşün davam edəcəyini başa düşən hərəmdəkilər və qurçilər Heydər Mirzəni öldürərək başını hərəmdən çölə atdılar. İsmail Mirzənin taxta çıxmaq üçün bir rəqibi qalmadığından döyüş yekunlaşdı və tərəfdarları İsmaili gətirmək üçün Qəhqəhə qalasına yönəldilər. 1576 mayının 31-də 30 min qızılbaş süvarisi İsmailin həbs edildiyi Qəhqəhə qalasının qarşısına toplanıb, onun azad edilməsini tələb etdilər. İsmail onlardan özünə sədaqət andı istirdikdən sonra həbsxanadan çıxmağı qəbul etdi və sentyabrın 1-i Qəzvinə girərək 2-ci İsmail olaraq taxta çıxdı. Qəzvinin Çahal Sütun sarayında qardaşları, qohumları, saray bürokratları, dini liderlər, qızılbaş qəbilə liderləri ilə Gürcü Bağrationu şəhzadələrinin qatıldığı tactaxma mərasimi keçirildi. Mərasimə Osmanlı İmperatorluğundan, Orta Hindistandakı Dəccan Sultanlığından və Portuqaliyalılardan elçilik heyətləri və hədiyyələr gəldi. Mərasimin xütbəsini İsmailin daha sonra dini lider vəzifəsi olan sədr məqamına gətirəcəyi sünni din adamı Məxdum Şərifi tərəfindən oxundu. Taxta çıxmasından 3 ay sonra İsmail saraydakı Heydər tərəfdarı şəxslərin edamını əmr etməklə qalmadı, həm də öz dəstəkçilərinə qarşı düşmənçilik göstərdi. Şah Təhmasibin vaxtında tək günahı vəzifə sahibi olmaq olan şəxsləri edam etdirdi və qısa vaxt sonra uzun müddət həbsdə qalmasından təsirlənən İsmailin nə olursa olsun iqtidarda qalmaq istədiyi başa düşüldü. Beləliklə hökmdarlığın 18 ayı o dövrün standartlarına da görə qorxunc bir terror səltənəti halına gəldi. Taxta çıxdıqdan sonra rəhimsizcə repressiyaya başlayan İsmail, şübhəsiz Təhmasibin qardaşları Əlqas Mirzə və Sam Mirzənin taxtaca göstərdikləri təhlükənin fərqində olaraq, amansızcasına öz qardaşlarının da öldürülməsini əmr etdi. 1576-da Süleyman Mirzənin başı kəsilərək öldürüldü. Onun ölümünün ardından İsmailin kiçik qardaşları və yaxın qohumları Mahmud Mirzə, İmamqulu Mirzə, Əhməd Mirzə edam edildi. 5 mart 1577-də Səfəvilərin önündə gələn şəhzadəsi İbrahim Mirzənin ölüm əmrini verdi. Şəhzadə Məhəmməd Mirzə isə İsmailin törətdiyi vəhşətlərin nəticəsində Qəndaharın ucqar bir nöqtəsində İsmailə qarşı üsyan qaldırdı. Ancaq qısa müddət sonra İsmailin şəhərdəki agentləri tərəfindən ortadan qaldırıldı. Bu üsyan İsmailin paranoyasını artırmaqdan başqa bir şey yaramadı. Məqdum Şiraziyə görə bu toplu qətliamların bəzi hallarında İsmail bəzi qohumlarını öldürməkdə istəksiz idi. Uzun bir mübahisənin ardından Məqdum Şirazi şahı ölümün lazımlı olduğuna inandırdı. Bütün qohumları arasında yalnızca kör qardaşı Məhəmməd Xudabəndə və onun 3 oğlu bu qətliamdan sağ qurtuldu. Şah İsmail taxtının təhlükəsizliyini təmin etdikdən sonra İranda şiəliyin tətbiqini tərsinə çevirmək və sünnülük inancını yenidən tətbiq etmək kimi sərt bir tədbir aldı və bunun ardınca şiə alimlərin repressiyası başladı. Bu tədbirin bir səbəbi İsmailin atasına olan qəzəbi və Təhmasibin uyğun gördüyü hər şeyin tam tərsi bir şey etmək arzusu, yəni Təhmasibin şiəliyi müdafiə etməsi idi. İsmail atasının idarəsində hakimiyyət quran şiəliyi parçalamaq üçün kömək edə biləcək şəxsləri axtardı. Ortadan qaldırmağa çalışdığı başlıca hədəfi İsfahan Şeyxülislamı Mir Seyid Hüseyn Əl-Kəraki idi. Əstarabadlı militan şiələr də var idi. Hətta Məqdum Şirazi belə həbs edildi. Əl-Kərakiyə sadiq olanları zərərsizləşdirmək üçün qurçu birlikləri təşkil etdi. Üstəlik, xəlifə Əl-Xulafə olan Bulqar xəlifəni İsmailin tədbirlərini təsdiqləmədiyi üçün döydü və utandırdı. 24 fevral 1577-də isə onun oğlu Nur Əli xəlifəni və bir sıra yüksək səviyyəli qızılbaş liderini həbs edib edama məhkum etdi. Şah II İsmail eyni zamanda Şərqi Anadoluda Səfəvi mübarizəsini yenidən ayağa qaldırmaq istəyərək
Anadoludakı Şiə müridləri ilə işbirliyi içinə girdi. İrandan göndərdiyi adamlar və Anadoludakı xəlifələr vasitəsilə oradakı qızılbaşları üsyana təhrik, şiəlik ilə əlaqəli kitabların yayılması, hərbi kəşfiyyat, pul və mal toplamaq, bəzi mühüm vəzifələrə qızılbaşların gətirilməsinə çalışdı. Beləliklə yeni şah atası Təhmasibin əksinə dövləti Anadoluda yayılmacı bir siyasətin içinə daxil etdi. İran coğrafiyasında isə sünniləri qucaqlayıcı bir siyasət izlədi. Şahın Anadolu qızılbaşlarını təhrik etməsi, Şərqi Anadoluda Osmanlı dövlətinə bağlı əmirləri öz tərəfinə çəkməsi, İsmailin ölümündən sonra Osmanlıların Səfəvilərə müharibə elan etmələrinə səbəb olacaqdı. Bu bir gerçək idi ki, Osmanlılar 2-ci İsmailin necə usta sərkərdə olduğunu yaxşı bilirdilər. Pərixan xanımın isə İsmailin tactaxma mərasimindən sonra gücü böyük ölçüdə artdı. Zadəganlar ona hörmətlərini ifadə etdilər və yuxarı vəzifəli saray mənsublarının çoxu onun himayəsini və köməyini istədi. Görünüşə görə İsmail saray mənsublarının bacısına dövlət işlərinə qarışma məsələsində göstərdikləri əlaqədən narahat idi. Bildirildiyinə görə bir dəfə zadəganları dövlət məsələlərinə qadınların müdaxiləsinin şahın qürurunu alçaltdığını başa düşmədinizmi dostlarım, deyə məzəmmət etmişdir. Qısa bir müddət sonra Pərixan xanımı otağında ev həbsinə aldı. Gözətçilərini artırdı və mallarını müsadirə etdi. Beləliklə, onun qardaşına qəzəblənməsinə səbəb oldu. Üstəlik, Şah II. İsmailin sünni yanlısı siyasəti və özünün də sünni olmasına dair iddialar qızılbaş liderlərini hərəkətə keçirdi. 24 noyabr 1577 gecəsi İsmail zəhərli bir tiryək istifadə etdi. Ertəsi sabah saray əhalisi onu ölü tapdılar. O zamanlar ölümü təbii qəbul edilsə də, bir çox tarixçi qızılbaş liderlərini və ya Pərixan xanımı onun ölümündə ittiham edirlər. 25 noyabr bazar ertəsi sabahı İsmailin nəşi Qəzvində dəfn edildi. Qısa bir müddət sonra İsmailin cariyələrinin birindən olan kiçik yaşdakı oğlu öldürüldü. İsmailin yerinə isə şah olaraq kor qardaşı Məhəmməd Xudabəndə keçdi.